Nihayet xilas oldun zülmət səmadan. Ulu öndər qurtardı səni bəladan. Əmanətsən bugünə Heydər babada. Yaşa, var ol hər zaman Azərbaycanım. Yaşayır o şərəfli müdrik siyasət. Pozulmayıb vətənə, xalqa sədaqət. İnamlı əllərdəsən, güclüsən əldə. Yaşa, var ol hər zaman Azərbaycanım. Azərbaycanın devlet müstəqilliyini təmsil edən Azərbaycanın bayrağı və bayrağa münasibət, bayrağın müqəddəsliyi hər bir çocukda, hər bir yeni yetmədə müqəddəs daxili hissiyat olmalıdır. Əziz Azərbaycan, ey gözəl diyar, anamın mehriban qucağı sənsən. Könül tərlanının uçub donduğu, onun çox sevdiyi budağı sənsən. Sənsən düşündüyüm, sənsən andığım, mənim bu dünyada arxalandığım, yetər alışdığım, yetər yandığım, şifşirin qəlbimin sorağı sənsən. Qoy açsın könlümü sözlərim mənim, səndən nicat umur gözlərim mənim. Hələ əyilməyib dizlərim mənim, çünki o dizlərim bayağı sənsən. Desən ki, vurğuna divanə sanma, mən ki öz oğluna divanə sanma. Nişansız, ateşsiz, pərvanə sanma, yandığım oğlanı ucaqsansan. Qoy bilsin ey vətən bu alçaq yağı, sormaz baxcamızın yaşım yağı. Sən babəş gördüsən, azər torpağı, aslanlar oynar, yatağı sənsən. Doğma Qarabağın, Azərbaycanın var olmağı, azadlığı sizinlə birdir. Tanrı nəzər salıb odlar yurduna, Heydər kimi. İlham kimi oğul veribdir. Abadlaşıb, cavanlaşıb böyük şəhərlər. Gül çiçəyə bürünübdür onun əliylə. Xalqın pənah yeri mehriban xanım. Millət nicat tapır vasitəsilə. Arzusu tükənməz arzulu xalqı. Qələbə gözləyir baxan baxışlar. Şuşa dağlarına sancılan bayraq. Tarix var olduqca sizə alqışlar. Sən mənə anasan, anamdan əziz. Sənə məhəbbətim dənizdir dəniz. Ömrümün bir anı keçməsin sənsiz. Ey mənim varlığım, qəlbim, vicdanım. Mən sənə qurbanam, Azərbaycanım. De nemət var mıdır səndə olmayan? Sərvətdən, zürvətdən olmayan. Sönməz bir mənşəsən, şərqə tutmayan. Qara qızılındır damar. Eşkinlə dolanır Azərbaycanım. Vurulur bir dəfə hüsnünə baxan, göy göllə kəpəzlə bəzənir yaxan. Füzuli şeirini oxuyan yaxan, dünyaya yayılır sazın dastanın. Sən də ucalırsan Azərbaycanım. Ömür yaşıl donlu gələcəyi olsun, milləti bu yoldan dönmək olmaz. Gəlir babalardan paraylı bir səs, yüksələn bir bayraq bir daha enməz. Sənə məhəbbətin tükənər mi bəs? Yad et, bu eşqi sönməyə qoyma. Dilimiz, dinimiz, torpağımız var, dağımız, çölümüz, irmağımız var. Ey vətən, üç rəngli bayrağımız var, zirvəyə ucalıb, enməyə qoyduk.